Bizim mühazirədə hər iki qrup həm 528-di, həm 528 MRK'da eyni mövzu haqqında danışacağıq. Bu ticaret vasitəsi əməliyyatların mahiyyəti və növləri haqqında mövzu olar. Bütün sahələrdə olduğu kimi beynəlxalq ticarətdə də ticaret vasitəsiləri faaliyeti mühim rol oynayır. Yani biz eğer diğer sahalara, mesela gömrük sahasına, sigorta sahasına nezer getirsek, görürük ki o sahalarda da ümumiyyətlə vasitəçilərin rolu kifayet kadar büyük, vasitəçilərin rolu əvəzsizdir. Ve bunların esas yolu diğer sahelerde olduğu gibi beynəlxalq ticarette de beynəlxalq ticaretin hayata geçirilmesinin geniş bir şekilde ülkeler arasında teşkil olması, pazarın öğrenmesi, tahlil edilmesi, malın alınması ve onun ödənilməsi prosesi, onun alınması üçün əvvəlcədən razılaşmanın həyata keçirilməsi, yəni müqavilə şərtlərinin aydınlaşdırılması tam şəkildə, ekspeditor nəqliyyat əməliyyatlarının hazırlanması prosesi, malın mütləq şəkildə sığortalanması prosesi, gömrük əməliyyatlarından keçilməsi prosesi və bundan sonra isə satışdan sonra texniki xidmət prosesləridir, həyata keçirilir ticarət vasitəçiləri tərəfindən və tam şəkildə biz qeyd edə bilərik ki, bazar haqqında ümumi informasiyalar toplandı və bazarın öyrənilməsi və tam şəkildə gələcək ticarət əməliyyatlarının həyata keçirilməsi üçün bir növ ticarət vasitəçiləri tərəfindən hazırlıq prosesidir. Ona görə də biz ticarət vasitəçiləri dedikdə ilk növbədə istehsalçı, ixracatçı ilə və onlardan asılı olmayaraq sonraki proseslərin ticarət vasitəçilərinin alqı-satqı ilə bağlı olan yerinə yetirəcəkləri əməliyyatlar nəzərdə tutulur. Yəni bu tam şəkildə biz bunu başqa cür də qeyd edə bilərik. Bu çox geniş bir anlayışdır. Və bu anlayışın əsas hissələrindən biri burada əlbəttə ki, xarici kontr paketlərin seçilməsi. Çünki biz beynəlxalq ticarətdə əsas şərt olaraq kontur agentlərin seçilməsinə çox böyük bir diqqət edirik. Bu, beynəlxalq ticarətin əsasını təşkil edir. Bu nöqteyi nəzərdən əlbəttə ki, bu beynəlxalq ticarətdə əsas şərt kimi biz qeyd edirik ki, xarici kontur agentlərin seçilməsi artıq bir növ artık bir növ xarici ticaretin aparılmasının əsasındır. Ve ona göre bu xarici kontr agentlerin seçilmesi veya tapılması bu ilk pillə kimi adlanır vasitəçi ticaret vasitəçilərində. Ve ondan sonra ise artık burada müqavilə şərtlərinin tam şekilde hazırlanması, tam şekilde öğrenilmesi ve
ilk növbede elbette ki saziş müqavilənin şərtləri hazırlandıqdan sonra isə artıq onun imzalanması prosesi həyata keçirilir. Bu ticarət vasitəçiləri tərəfindən aldı-satdı proseslərinin aparılması bugünkü gündə kifayət qədər ölkələrdə tətbiq olunur. Hətta mən deyərdim ki, hal-hazırda inkişaf etmiş ölkələrdə, çünki öyle de İngiltere'de, Amerika'da, Japonya'da, Fransa'da, Almanya'da bu ticaret vasitəçilərinin məhz ticaret dövriyyəsinin həyata keçirilməsində, ticaret əməliyyatlarının həyata keçirilməsində onların rolu bu əməliyyatlarda 50%-dan da və bu müsbət hal kimi bugünkü gündə digər ölkələrin təcrübəsində də tətbiq olunur və digər ölkələr də belə bir təcrübədən istifadə edir. Nəzərə alsaq ki, ticarət vasitəçiləri müstəqil bir qurumdur, müstəqil firmalardır. Bunların həmən o alıcı-satıcı proseslərinin maliyyələşdirilməsidir, kreditləşdirilməsi prosesidir. Bunlar bir qədər alıcı-satıcı prosesində, alıcı-satıcı arasında kifayət qədər prinsipial proseslər olduğuna görə bir növ bunların həyata keçirilməsi əlbəttə vasitə, ticarət vasitəçiləri firmalarında heç bir problem yaratmır. Ona görə də əsas etibarilə bugünkü gündə biz artıq onların fəaliyyətindən istifadə edən ölkələrin və ölkələrdə olan istehsalçı, ixracatçı, istehlakçı münasibətlərində daha çox məhz ticarət vasitəçilərini və ən əsası isə burada onu qeyd etmək lazımdır ki, törlüklə bu əməliyyatın aparılmasında bir növ əməliyyatın ilk nöqtəsindən son nöqtəsinə qədər bütün əməliyyat tam şəkildə aparıldığına görə və burada istər maliyyələşmədən tutmuş, istər beynəlxalq ticarətdə əsas şərt olaraq malın sığortalanmasından tutmuş, istər nəqliyyat ekspeditor əməliyyatlarının həyata keçirilməsindən tutmuş, istər gömrük şərtlərinin həyata keçirilməsindən tutmuş, onların xarici bazarlara çıxarılmasından tutmuş. Bütün bu əməliyyatların məhz ticarət vasitəçiləri tərəfindən reallaşdırılması, həyata keçirilməsi əlbəttə hər tərəfi qanun. Sizdə sual yarana bilər ki, biz bu ticarət vasitəçilərinin burada məqsədi nədən ibarətdir? Onlar bu ticarət proseslərində, ticarət əməliyyatlarında nə əldə edirlər ki, onlar daha çox bu əməliyyatlarda iştirak etmək və kifayət qədər geniş fəaliyyətlərini yaymaqda israrlıdır. Əvvəla onu qeyd edeyim ki, bunların əsas məqsədi ixracatçıdan satın alan malın qiyməti ilə ixracatçıya satılacağı malın arasında olan fərqi əldə etmək. Yəni bu onlarda arasında satın almaqla onun artıq bir növ gəliri burada əldə olunur və bu aldığı qiymətlə satdığı qiymət arasında olan fərq onun mənfəəti kimi deyilir. Digər tərəfdən isə ikinci tərəf ondan ibarətdir ki, artıq ticarət vasitəçi xarici bazarlara çıxarmaqla malı bir növ burada artıq mükafat kimi gəlir əldə.
yani kifayet kadar malın tacir pazarlara çıkarılması burada ticaret vasitəsində gelir elde etmeye imkan verir. Görürsünüz ki, burada her iki tarafta artık ticaret vasitəsi yeni gelir elde etmiş olur. Ona göre de bu əməliyyatların hayata geçirilmesinde bir mənalı şekilde ticaret vasitəsilərinin rolu artmaqla yanaşı onların həm her iki tərəfi, yəni həm ixracatçı, həm ixalatçı tərəflərini qane edir. Düzdür, burada müəyyən dərəcədə, bu proseslərin ixracatçı üçün həm müsbət, həm mənfi tərəfləri var. Müsbət tərəfləri ondan ibarətdir ki, biz qeyd elədik ki, artıq burada əməliyyatların maliyyələşməsindən, kreditləşməsindən, malların sığortalanmasından, gömrük əməliyyatlarından keçirilməsindən, nəqliyyat ekspeditor əməliyyatlarının həyata keçirilməsindən. Bu ticaret vasitəçilərinin müsbət rolu kimi qəbul edilir. Amma bunun mənfi tərəfi nədən ibarətdir? Əlbəttə burada mənfi tərəfin əsası ondan ibarətdir ki, ixracatçılar özləri bazarlara daxil olmadan bu proses həyata keçirilir və bir növ burada ixracatçının o bazarlardan məlumatlanmaması, yəni o bazarlar haqqında informasiyaların əldə edilməməsi kimi mənfi hal ortalığa gəlir. Və bir növ istehsalçı tərəf artıq bazarı tam şəkildə öyrənə bilir. Bu həm bir tərəfdən marketing tətbiqində, marketing həyata keçirilməsində istehsalçı ixracatçı üçün mənfi hal kimi alınır. Digər tərəfdən isə bazar haqqında məlumatın olmaması əlbəttə bir növ istehsalçı ixracatçıda gələcək ticaret dövriyyəsi üçün çətinliklər yaratmış olur. Belə bir hal, mənfi hal əlbəttə ki ticaret vasitəçi əməliyyatlarında öz əksini istehsalçı ixracatçı tərəf üçün bildirir. Biz istehsalçı və istehlakçı münasibətlərində beynəlxalq ticaret əməliyyatlarında ticaret vasitəçi əməliyyatlarının əsas etibarilə funksiyalarının yerini getirilməsində 5 əsas şərt və ya başqa cür desək ticaret vasitəçi əməliyyatlarının 5 əsas növünü bildirməliyik. Bu əsas növlər dedikdə biz burada əlbəttə ki, birinci satışın təşkili prosesidir. Yəni ticaret vasitəçilərinin ən birinci qarşısında duran məqsəd, ən əsas bu satışın təşkil edilməsi üzrə əməliyyatların həyata keçirilməsi. Və bu satışın həyata keçirilməsi üzrə əməliyyatların reallaşdırılması üçün digər əməliyyatlar da gəlir, hansı ki bu əməliyyatlar bir növ beynəlxalq ticarətdə köməkçi əməliyyatlar kimi hallanır. Yəni, əsas etibarilə satışın təşkilidir, sonra isə artıq köməkçi əməliyyatlar kimi. Əlbəttə, bu beynəlxalq ticarətlə adlanır və biz burada görürük ki, ikinci növ əməliyyatlar bunlar nəqliyyat ekspeditor əməliyyatlarının həyata keçirilməsi. Üçüncü əməliyyat kimi burada artıq biz sözsüz ki qeyd etməliyik ticarət əməliyyatlarında maliyyələşdirilmənin həyata keçirilməsi. Dördüncü növ kimi burada
əsas etibarilə beynəlxalq ticarətdə tətbiq olunan sığorta əməliyyatlarının həyata keçirilməsi və 5-ci əməliyyat kimi isə biz burada qeyd edirik bazar münasibətlərinin bazar